Hidrosefaliyanın cərrahi müalicəsində şuntlanma əməliyyatından və endoskopik əməliyyatlardan istifadə olunur. Şuntlanma əməliyyatı universal əməliyyat hesab olunur, belə ki, bütün növ hidrosefaliyalarda tətbiq oluna bilər. Şuntlanma əməliyyatı nəticəsində xüsusi silikon borulardan istifadə olunaraq beyin daxilindəki maye dəri altı ilə qarın boşluğuna axıdılır. Bunun nəticəsində də beyin daxili maye azalaraq beyin sıxılmasının qarşısı alınmış olur.